Yay fəslinin gəlməsi ilə turizm sektorunda canlanma başlayıb. Vətəndaşlar daxili səyahətlərdə və ya daxili səyahətlərlə yanaşı xarici ölkələrə də üz tuturlar. Ancaq aviabiletlərin qiyməti, eyni zamanda səyahətə xərclənən ümumi məbləğ heç də hamının cibinə uyğun olmur. Növbəti sujetdə xarici səfərləri necə daha ucuz qiymətə həyata keçirə biləcəyimizi araşdırmışıq. Havalar istiləşdikcə, insanlar istirahət edəcəkləri ölkələr axtarmağa başlayır. Ta ki, qiymətlərlə tanış olana qədər. Xarici səfər etmək istəyənlər aviabiletlərin qiymətinin əl yandırdığından giləylənirlər. Xarici ölkəyə səfər etmək planınız var bu yay? Var. Hansı ölkəyə istəyirsiniz? Türkiyəyə. Qiymətlərlə tanış olmuşsunuz? Olmuşuq. Sizcə bahadır yoxsa ucuz? Bahadır, çox bahadır. Bir getmişdi almağa, ala bilmədi. Pulumuz çatmadı. Yəni, arada baxırıq. Ondakı çox yüksək olduğu üçün çıxa bilmək. 3-4 il bundan qabaq normal idi da qiymətlər, yəni məni qani eləyirdi. İndi isə yox. Xaricə çıxırıqsa əlbəttə ki, həm maliyyəcədən çox baha olur. Ona görə də həm də ki, təbiətin gözəlliyi, hər şeyin münasib olmağına görə elə burada istirahat etmək daha yaxşıdır, mənə gəl. Səfər üçün tur şirkətlərinə müraciət ən çox Türkiyə istiqamətindədir. Tur paketlərin qiyməti isə 399 dollardan başlayır. 4 və 5 ulduzlu otellərdə qalmaq istəyənlər isə ən az 460 dollarından keçməlidir. Ən ucuz qiymətlərə gəldikdə isə Misir büdcəsi aşağı olanlar üçün ideal variantdır. Digər bir yol Naxçıvan üzərindən həyata keçirilən səyahətlərdir. Müxtəlif turlar müştərilərə təklif olunur. Demək olar ki, hər büdcə üzrə qiymətlər müştərilərə təklif olunur. Keçən illə müqayisədə hal-hazırda Rusiya bazarı demək olar ki, qiymətlər çox yüksəkdir. Bu da bildiyiniz kimi müharibə ilə bağlı olduğu üçün deməli, uçuş biletləri həddindən artıq bahadır. Yəni demək olar ki, bir bilet biznes klas üzərində 5000-5500 manata kimi qiymət artımı var. Tur şirkətləri daha sərfəli üsul kimi cruise, yəni gəmi səyahətini məsləhət görürlər. Bu yoldan bir neçə ölkəyə daha sərfəli qiymətlə səfər etmək mümkündür. Mütəxəssislər isə xaricə səfər etmək istəyənlərə tur şirkətlərlə işləməyi məsləhət görürlər. Belə olduğu halda onlar üçün büdcələrinə ən uyğun vasitəni tapa bilərlər. Turizm şirkətlərinin əməkdaşlarında böyük informasiya mənbəyidir. Turizm şirkətləri ən azından bir vəkil rolunu oynayır turistlərin işində. Yəni, həm oradan qabaqcadan, öncədən erkən rezervasiyalar var. Orada hansı otellər ucuzdur, onu nə cür almaq lazımdır, müqavilə əsasında daha öncədən qiymətləri ucuz alır və eyni zamanda da müştəriyə də az bir marja əsasında turistlərə satır. Yəni, turist görmədiyi, bilmədiyi, yəni onlayn olaraq rezervasiya elədiyində əlbəttə ki, yanlışlığa yol verir və yaxud da bilet yazılanda səhvliklərə yol verir. Aviabiletlərin qiymətinin baha olmasına təsir edən digər amil quru sərhədlərinin hələ də bağlı qalmasıdır. Əvvəllər səyahət zamanı müəyyən bir yerə qədər quru yoldan istifadə edə bilən turistlərin indi belə bir imkanı yoxdur.